Ata Ocağı Hasil Cəfərov. Hara gedirəmsə çəkir özünə. Çox sirli məkandır ata ocağı. Qayıdıb gələndə gülür üzünə. Necə mehribandır ata ocağı. Özüm də bilmirəm nə sirdir Allah. Məkkədir, Məşəddir, ya pirdir Allah. Gövhərdir, incidir, ya dürdür Allah. Yerdir, asimandır ata ocağı. Atamın, anamın qoxusu burada. Gözümün ən şirin yuxusu burada. Könül bülbülümün oxusu burada. Güldü, gülüstandı ata ocağı. Anadı, vətəndi ata bilməzsən. Məzarda da rahat yata bilməzsən. Satılmalı deyil, sata bilməzsən. Müqəddəs Qurandı ata ocağı. Məni qorxutmayır boran da, qar da. Əzəldən bağlıyam bu ana yurda. Bütün dərdlərimin dəvası burada təbibdir. Loğmandı ata ocağı. Şəhərə səsləyir övladlar bizi. Qəlbimiz onları istəyir düzü. Burdadır atanın, ananın izi. Əqidə, imandır ata ocağı. Hara gedirəmsə, çəkir özünə. Çox sirli məkandır ata ocağı. Qayıdıb gələndə gülür üzünə. Necə mehribandır ata ocağı. Ata ocağı.